Hörmətli izləyicilər, sizdən xahişimiz bizə dəstək üçün videonu bəyənməyi, paylaşmağı və şərh yazmağı unutmayın. Öncədən təşəkkürümüzü bildiririk. Bir neçə gündür Azərbaycanda xüsusi karantin rejiminin yumuşaldılacağı ilə bağlı məlumatlar yayılıb. Bu yumuşalmalardan sonra toyların keçirilməsinə icazə verilə bilərmi? Məsələ ilə bağlı açıqlama verən millət vəkili Bəhruz Məmmədov bildirib ki, toyların keçirilməsinə icazənin verilməsi üçün ölkədəki vəziyyət dəqiq analiz olunmalıdır. Əlbəttə, toyların keçirilməsinə icazələrin verilməsi məsələsi çox önəmlidir. İnsanlar bu bərpanı səbirsizliklə gözləyir, amma bunun üçün düzgün analiz aparılmalı və nəticəyə uyğun olaraq qərar verilməlidir. Hesab edirəm ki, bu kimi məsələlərdə maksimum dərəcədə ehtiyatlı olmaq, gedişatı düzgün analiz etmək lazımdır. Hazırda virusla mübarizədə müsbət nəticələr əldə etsək də, yanlış qərarla hər şeyi əvvələ qaytara bilərik, deyə vurğulayıb. Avropa ölkələrinin rəhbərliyi koronavirusun mümkün ikinci dalğasına hazırlaşır. Türkistan info xəbər verir ki, bu barədə The Guardian yazıb. Məlumata görə, Kataloniyada son 2 sutkada 8000 yoluxma qeydə alınıb. Bunun fonunda rəsmi qurumlar sərt karantin tədbirlərini yenidən müzakirə edir. Almaniyada da vəziyyət narahatlıq yaradır. Son həftələrdə yoluxma sayında artım var. Səhiyyə Nazirliyi COVID-19-a görə testi hamı üçün pulsuz və məcburi etmək niyyətindədir. Fransa Səhiyyə Nazirliyi isə vətəndaşlara müraciət edərək daha ehtiyatlı olmağa çağırır. Xüsusilə gənclər arasında yoluxmanın artmasına rahatlıq yaradır. Yunanıstanda bütün qapalı məkanlarda maska taxmaq məcburi olub. Burada sosial məsafənin qorunması baxımından problemlər var. Belçika hakimiyyəti sərt karantinə qayıtdığı müzakirə edərək razılaşıb. Xatırladaq ki, Ümumdünya Səhiyyə Təşkilatının rəhbərliyi son yarım ayda dünyada yoluxma hallarının artdığını bildirərək pandemiyanın daha da sürətləndiyini vurğulayıb. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 396 yeni yoluxma faktı qeydə alınıb. 558 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Lentaza verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 6 nəfər vəfat edib. İndiyə dək ölkədə ümumilikdə 30446 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 23242 nəfər müalicə olunaraq sağalıb, 423 nəfər vəfat edib. 6781 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 6838, ötən müddət ərzində isə ümumilikdə 690386 test aparılıb. Azərbaycan Prezidentinin İqtisadi Məsələləri üzrə köməkçisi Şahmar Mövsümov avqusta sərt karantin rejiminin ləğv ediləcəyinin anonsunu verib. Gündəlik yoluxma sayının azalan temp üzrə sabitləşməsi insanlarda sərt karantin rejiminin ləğvinə ya da karantin rejiminin yumuşaldılmasına ümidi daha artırır. Karantin rejiminin yumuşaldılmasına getməliyik. Məsələ ilə bağlı suallarını cavablandıran Milli Məclisin Səhiyyə Komitəsinin sədri Musa Quliyev də bildirib ki, artıq sərt karantin rejiminin yumuşaldılmasına getməliyik. Amma istənilən halda nə qədər COVID-19 dünya atmosferində dövran edir və yəqin ki, yaxın vaxtlarda da getməsi gözlənilmir, biz hamımız yeni qaydalarda məsafənin gözlənilməsini tibbi maskadan və davamlı olaraq dezinfeksiya edici vasitələrdən istifadə ilə yaşamağa öyrəşməliyik.